Salam, hər vaxtınız xeyir olsun. Sizə çox qəşəng, geniş, monolitlə tikilmiş 2 mərtəbə 7 otaqlı evin çəkilişini təqdim edirəm. Zabratda dəmir yol stansiyasının yanında, düz asfalt küçənin yanı. Baxın, buradan darvaza girişdir. Həyətimizdir. 2 mərtəbəli monolitlə tikilmiş evdir. Həyətdə də bir dənə mətbəx var. Düzdür, biraz mətbəx kimi nəzərdə tutulub bura. Hamamı falan nəzərdə tutulub. Gördünüz. Keçirik evin içərisinə. Görürsünüz, çox geniş həyəti var. Sənədi dəqiq bilmirəm, deyəcəm bələdiyyə olmalıdır, səhv eləmirəmsə. 158 mindən satışa çıxıb. Baxın. Keçirir. Bura girişdir. Hol. Bura bir otaq, qonaq otağı. Gördüyünüz kimi. Keçirəm mətbəxə. Bura mətbəximizdir. Çox böyük, geniş mətbəxi var. Üç otaq birinci mərtəbədədir. 4 otaq ikinci mərtəbədədir. Ümumi 7 otaqdır. Qiyməti çox qəşəngdir. Görürsünüz. 158 mindən. Qoşa daşla tikilib. Keçirik hamama. Çox böyük bir vanna otağımızdır. Qalxırıq ikinci mərtəbəyə. Çox işıqlı. Keçək sağ tərəfdə birinci yataq otağımıza. Bu birinci otağımızdır. İkinci böyük qonaq otağıdır bura. Buradan bir pəncərə də həyətə baxır və yola baxır. Baxsız. Düz yolun yanı. Bir dənə böyük otaq. Qapıları çıxarılıb buradadır. İşıqlı, geniş-geniş otaqları. İşıq, qaz, su, interneti var. Burada da bir otaq. Bura hamam kimi nəzərdə tutulub. Ancaq aksesuarlar quraşdırılmayıbdır. Ümumiyyətlə ikinci mərtəbədə çox yaşayış yoxdur. Balkonumuz da var. Bir dənə bu tərəfdən balkonumuz var. Görürsünüz. Ətraflı məlumat əldə etmək istəyən şəxslər 055 330 44 77 nömrəsindən əlaqə saxlasınlar. Eyvanımızın biri də budur. Böyük eyvandır bura. Baxın. Bütün hər yer görsənir.